Əmək pensiyasının avtomatlaşdırılmış qaydada təyinatı zamanı 2006-cı il yanvarın 1-inədək olan sığorta stajının hesablanması xüsusiyyətləri dəyişir. Bu, Əmək pensiyaları haqqında qanunla təqdir edilən dəyişikliklərin tapıb. Mövcud qanunvericilikdə pensiya yaşına çatan və 2006-2008-ci illər aralığında fərdi şəxsi hesabın sığorta hissəsində pensiya kapitalı olan şəxslərə pensiya təyin edilərkən 2006-cı ilin yanvarın 1-inədək olan sığorta stajı 25 il, 2023-cü ildən etibarən isə Hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanır. Layihə əsasən sığorta stajının müddətinin 3 il artırılaraq 2026-cı ilə qədər uzadılması nəzərdə tutulur. Pensiyaya yaşına çatan və 2006-2008-ci illər arasında fərdi şəxs hesabın sığorta hissəsində pensiya kapitalı olan şəxslərə pensiya təyin edilərkən 2006-cı ilin yanvarın 1-inədək olan sığorta stajı 25 il, 2026-cı ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanacaq. Bu dəyişiklik Amnistiya xarakter daşıyır və pensiyaçıların sosial müdafiəsinin gücləndirilməsinə xidmət edəcək. Müharibədən keçən 2 il ərzində biz öz siyasətimizi davam etdirmişik. Biz 2 il ərzində böyük quruculuq işləri görmüşük. Qarabağ və Şərqi Zəngəzuru faktiki olaraq yenidən qururuq və quracaq. Pravda az xəbər verir ki, bu noyabrın 8-də Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin müzəffər ali başkomandanı İlham Əliyev Zəfər günü münasibəti ilə Şuşada təşkil olunan tədbirdə çıxışı zamanı deyib. Dövlət başçısı bildirib ki, ordumuzu gücləndiririk və gücləndirəcəyik. Ermənistan bilməlidir ki, bizi indiki çərçivələrdə saxlayan Ermənistanın hansısa hava adarının bəyanatı deyil. Bizim öz siyasətimizdir. Biz heç kimdən qorxmuruq, heç kimdən çəkinmirik. Əgər biz kimdən-sə qorxsaydıq, heç vaxt 2-ci Qarabağ müharibəsinə start verməzdik. Biz hər birimiz ölümə gedirdik. Öldü var, döndü yoxdur. Ya azadlıq, ya ölüm. İndi də ölümə getməyə hazırıq, öz haqqlarımızı tələb edərək. Çünki hələ də müharibə 2 il bundan əvvəl başa çatsa da, narahat edici məqamlar var və Erməni xalqına müraciət edib sözümü demək istəyirəm. Onlar bu 30 ilin işğalının acılarını indi görürlər. İşğal nədir, itki nədir, indi görürlər. Biz sadəcə olaraq onlara cavab vermişik. Biz öz torpağımızda vuruşmuşuq, işğalçını torpaqlarımızdan qovmuşuq. Onlar bunu anlamalıdırlar ki, xarici də oturan və bu bölgəyə bir oyun meydançacısı kimi baxmaq istəyən dairələrin qurbanına ikinci dəfə çevrilməsinlər. Biz burada əsas söz sahibiyik, biz burada əsas güc sahibiyik. Bizim ordumuz qəhrəmanlıq, peşəkarlıq, fədakarlıq göstərib. Lazım olarsa bir daha göstərərik, istədiyimizə nail olarıq. Bunu hər kəs bilir və bizim sərhədimizdə Ermənistana dəstək olaraq hərbi təlim keçənlər də bilsinlər. Bizi heç kim qorxuda bilməz. Ermənistan yaxşı qonşuluq siyasəti aparmaq istəyirsə, birincisi, 2020-ci ilin 10 noyabr bəyanatının bütün müddəalarını yerinə etdirməlidir. Azərbaycanla sülh üzrə aparılan danışıqlarda səmimi olmalıdır. Süyni şəkildə vaxt uzatmamalıdır. Hansısa möcüzəni gözləməməlidir ki, kimsə gəlib bunların yerinə vuruşacaq. Heç kim gəlib onların yerinə vuruşmayacaq. Gəlib vurşsa da, qarşısında yenə də Azərbaycan ordusunu görəcək. Şəhidlərin ailə üzvləri üçün yeni güzəştlərin tətbiqi təklif olunur. Bu, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlığ Komitəsinin ötən gün keçirilən iclasında müzakirəyə çıxarılan Vergilər Məcəlləsinə təklif edilən dəyişiklik təsirini tapıb. Dəyişikliklə əsasən şəhid statusu verilmiş şəxslərin valideynlərinin, dular vətlarının, ərlərinin və övladlarının əmək haqqı gəlirləri ilə bağlı 800 manat məbləğində vergi güzəşti veriləcək. Qarabağ müvəqqəti yerləşdirilən Rusiya sülhərəmları separatçı qüvvlərə sözün əsl mənasında himayədarlıq edirlər. Sülhərəmların iştiraki və nəzarəti ilə Xankəndiyə yardım adı altında müxtəlif növ silahlar daşınır. Sülh danışıqlarında iştirak edən ölkə, yəni Rusiya vəziyyəti yenidən gərginləşdirməyə can atır. Görünən odur ki, Rusiya artıq öz imzasına da hörmət etmir. Azərbaycanı dost deyən ölkə Qarabağda sülhərəmların qanunsuz əməllərinə göz yumur. Kreml açıq-aşkar ikicüzlü siyasət yürdür. Sülmərəmli kontingent yoxsa bölgədə yeni münaqışanı alovlandıran qüvvələr Rusiya sülmərəmlərinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində hansı missiyanı yerinə yetirməli olduqlarını tamındıdılar. Laçın dənizi vasitəsilə Xankəndiyə daşınan silahlar bunun bir əhəmdəsi gedir. Sülmərəmlərin qeyri-qanuni hərəkətinə isə Rusiya hələ də göz yumur. Laçın dənizində əməli başlıqan su zulxoçum sürür. Sülmərəmli humanitar yardım adı altında Qarabağ'a silahlar daşınır. Rusiya sülh məramları ərazidəki terrorçuları silahlandırdılar. Bu həm də Rusiyanın imza atdığı üçtərəfli bəyanatın kobud şəkildə pozulmasıdır. Qara Qadaşdan silahların yeni siyasəti də məlumdur. Bu silahların hamısı Rusiyanın Gümrüdəki hərbi bazasından çıxarılıb. Bəzi silah növlərinin isə İran və Suriyadan gətirildiyi bildirilir. Mövzu ilə bağlı danışan politoloq Məhəmməd Əsədullazadə deyir ki, Rusiya artıq Azərbaycanla imzaladığı müttəfiqlik bəyanatına da məhəl qoymur. Onun sözlərinə görə sülməramlar artıq ölkəmizin təhlükəsizliyi üçün ciddi təhdid yaradır. Politoloq qeyd edib ki, Rusiya Cənubi Qafqaza təsir imkanlarını itirməmək üçün təhlükəli oyunlar ələ alır. Erməni əsilli milyarder Ruben Vardanyanın Xankəndiyə göndərilməsi də bu ölkənin hansı məqsədlər üçün çalışdığını göstərir. Politoloq əlavə edib ki, rəsmi Moskva qanunsuz erməni silahlı birləşmələrinin Qarabağdan çıxarılmamasına da heç bir reaksiya vermir. Görünən odur ki, Rusiya bundan Azərbaycana təcrid vasitəsilə istifadə etməyi düşünür. Amma Azərbaycan öz ərazilərində hansısa terrorçu qüvələrin qalmasına imkan verməyəcək. Tehran da böyük bir ordu ilə Araz vadisi boyunca İran İslam İnqilabı Keşikçiləri Korpusunun başladığı son hərbi təlimləri bir-birinin ardınca Arazın bu tayına ünvanlanan təhdid edici absurd bəyanatları ilə Azərbaycana hədə-qorxu gələcəklərini ümid etdirdilər. Bununla rəqəm Azərbaycan yenə də cənub qonşumuzla, Şiə qardaşımıza qarşı barış mövqeyini qoruyub saxlamaq, normal münasibətləri gələcəyə daşımaq adına İranla dostluq əlini uzatmağa hazır olduğunu dəfələrlə nümayiş etdirsə də, Tehran yondan dönmədi ki, dönmədi. İranla hər əmməmalı, hər dövlət nümayəndəsi vaxtaşırı Azərbaycanı hədəf taxtasına çevirərək, qah Bakını raketlə vurmaqla hədələdi. Qata bunun üçün raketi Azərbaycana qarşı revanş ritorikasından əl çəkməyən Ermənistanə göndərməklə qərarə gəldi ki, Bu deyimə İran'dan başlasın. Amma Azərbaycanın səbri və hörməti əbədi deyil. İranın indiyə qədər Azərbaycana qarşı irəli sürdüyü bütün təhdidlərə rəğmən rəsmi Bakı barışdırıcı mövqe tutaraq və diplomatik gedişlərlə məsələnin çözülməsinə çalışsa da, vəziyyətin artıq dözülməz həddə yaxınlaşdığını hiss edincə, ilk dəfə olaraq Azərbaycan İranın hərbi təhdidlərinə qarşı elə onun dilində cavab vermək qərarına gəldi. Çünki Azərbaycanın sükut nümayiş etdirərək prosesləri uzun müddət sakit izləməsi əksinə təhdid ritorikasından əl çəkməyən İranın üstəlik Ermənistanı silahlandırması, onu Azərbaycanə qarşı növbəti müharibə üçün hazırlaması kimi e, razılaşmaların ortaya çıxması reallığı ilə bizi üzsə qoydu. Bu isə Bakının barışdırıcı, uzlaşdırıcı təşvindən imtınadan başqa bir şey deyil. Batman müharibəsindən sonra İranın təhdidləri artan xətt üzrə inkişaf etməsi Bakını mümkün təhdidlərə və risklərə qarşı hərbi müstəvidə hazırlıq aparmaq məcburiyyətində qoydu. Araz köprü ataraq Azərbaycana hücum planı üzərindən təlimlər keçənlərə qarşı müasir döyüş sənətini yenidən yazan xüsusi təyinatlı qüvələrin Araz hadisəsi boyu təlimlərə cəlb edilməsi Bakının Tehran-a adekvat cavabı kimi şərh edilməlidir. Bu necəsidir ki, ötən gündən etibarən Müdafiə Nazirinin təsdiq etdiyi 2022-ci il üçün döyüş hazırlığı planına əsasən Azərbaycan Respublikasının cənub sərhədlərinə yaxın ərazilərdə xüsusi təyinatlı qüvələrin hərbi səraylarının təlimi start götürüb. Xüsusi təyinatlı qüvələrin təlimlərində iki diqqət çəkən məqam. 1. Türk general Müdafiə Naziri Zakirəsinov Respublikanızın cənub rayonlarında yerləşən hərbi səray və birləşmələrin döyüş hazırlığını yoxlayıb Süsüteynəslı qüvələrin hərbi hissələrinin qeyd olunan ərazilərdə keçirilən təlimləri izləyib. Müdafiə Naziri General-polkovnik Zakir Həsenov və Nazirliyin digər rəhbər heyəti hərbi səfəb birləşmələrin döyüş hazırlığını yoxlamaq üçün təlimlərin keçildiyi ərazidə olub və onu izləyib. Burada ən diqqət çəkən məqamlardan biri Zakir Həsenovla birgə Türkiyə Silahlı Qüvələrinin Azərbaycandakı xüsusi komandanlıq qrupunun komandanı General-polkovnik Bəxtiyar Ərsayın da bu təlimləri izləyənlərin arasında olmasıdır. Əhdiyar paşanın Cənub Sələddimizin boyu keçirilən bu təlimlərdə iştiraki İrana növbəti mesaj ola bilər. Bununla Bakı və Ankara Tehran'a xatırlatmış olur ki, əgər sən işğalçı Ermənistanla ittifaq qurmuş olarsansa, bizi qarşına almış olarsan. 2 kargo 2 kamikadza dronları. Bu təlimlər müasir üsullarla keçirilən təlim məşq prosesi kimi xüsusi ilə diqqət çəkib. Xüsusi təyinatlı qüvələrin hərbi qulluqçularının döyüş hazırlığı qarşıya qoyulan bütün tapşırıqları peşəkarlıqla yerinə yetirməsi diqqətdən yayınmayıb. Amma bu təlimlərdə bir məsələ xüsusilə diqqət çəkib. Bu da ilk dəfə hərbi qulluqçularımızın ixtiyarına verilən Kargu 2 dronlarıdır. Türkiyə istehsalı olan bu dronlar helikopter tiplidir. 2017-ci ildən bəri Türkiyə Silahlı Qüvələrinin arsenalına daxil edilib. Bu dron 2019-cu ildən təkmilləşdirilərək Kargu 2 adı altında istehsalına başlanıb. Kargu 2-nin özəlliyi Onay istənilən çeşiddə müxtəlif tip partlayıcı maddə bomba yerləşdirmək olur. Uzaqdan idarəetmə ilə hədəf şarələnir, hədəfə çatanda özünü çırpıb partlaya bilər. Çırpılmadan bəlli bir məsafədə havada partlaya bilər. Üzərindəki bombanı hədəfə buraxıb geri qayda bilər. Çəkisi 15 kq olan Kargo 2 havada 30 dəqiqəyə qədər qalma qabiliyyətinə malikdir. Xüsusi təyinatlı qüvərlərin təlimlərindən də göründüyü kimi, idarəetmə operator tərəfindən yerdən həyata keçirilir. Bu səbətdən dron hərəkətdə olan obyektlər də daxil olmaqla istənilən hədəfə tərəf yönəldilə bilər. Əgər dron hədəfi məhv etməyibsə, sonradan istifadə üçün operatorun yanında qala bilər. Onda əlavə edim ki, ayrıca Cargo 2 dronunda hədəfləri müstəqil olaraq aşkarlada və bura biləcəyi yarı avtonom uçuş və axtarış rejimi mövcuddur. Bu halda operatora yalnız onu müəyyən bir istiqamətə yönəltmək qalır. Operator lazım gələrsə pilotsuz təyyarənin hücumunu ləğv edə və ya başqa bir hədəfə yönləndirə bilər. Kargutçunun döyüş başlığı, oyuncağa bənzəyən bu dronun döyüş başlığı düşmənin personalı və digər silahlı səhədləri məhv etmək üçün, parçalanan yüngül zirehli nəqliyyat vasitələrinə hücum üçün məzmuv və ya qapalı məkanlarda hədəfləri məhv etmək üçün isə termobomba şəklində ola bilər. Orta Şərq və Türkiyə dilli ölkələrdə bu dron Komkaziya xüsusi maraq var. İstisnasız Türkiyə nəzərə alınmasa, silahlı qüvələrin ehtiyəyinə verən ilk ölkədir.